İyulun 9-da Xarici İşlər Nazirliyində Azərbaycan Respublikasının diplomatik xidmət orqanlarının 100 illiyinə həsr olmuş 6-cı müşavirə keçirilib. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Prezident İlham Əliyevin Azərbaycan Respublikasının diplomatik xidmət orqanlarının 100 illik yubileyinə həsr olmuş 6-cı müşavirənin iştirakçılarına təbrik məktubunu oxuyub. Müşavirədə çıxış edən Xarici İşlər Naziri Elmar Məmmədyarov, Azərbaycan diplomatiyasının bir əsrlik inkişaf yolu, Müsəlman Şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti dövründə yeni yaranmış respublikanın tanınılması istiqamətində atılmış addımlar, Cümhuriyyətin süqutundan sonra Sovet dövründə Xarici İşlər Komissarlığının fəaliyyəti və nəhayət müstəqilliyin bərpa edən müasir Azərbaycan Respublikasının təməli, ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş və hazırda Prezident İlham Əliyevin müvəffəqiyyətlə davam etdirdiyi milli maraqlarımıza əsaslanan dinamik və fəal xarici siyasətimiz barədə danışıb. Nazir deyib ki, ötən müşavirədən keçən dövr ərzində Azərbaycan Respublikasının Əlcəzairdə və İraqda səfirlikləri, Kolumbiya, Çili, Uruguay və Peruda diplomatik ofislər açılıb. Avstriya, Sudan, Cibuti, Paraqvay, İtaliya və Maltada yeni fəxri konsulluqlar fəaliyyətə başlayıb. Azərbaycanda isə Peru, Costa Rica, Meksika, Venezuela və Çilinin səfirlikləri, Əlcəzair, Portuqaliya, Xorvatiya, Estoniya və Montenegro'nun diplomatik ofisləri, həmçinin San Marino, Sloveniya, Makedoniya və Efopiyanın fəxri konsulluqları açılıb. Nazir bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Xarici İşlər Nazirliyi bundan sonra da beynəlxalq münasibətlər sistemində Azərbaycan dövlət maraqları və milli mənafiyinin layiqincə qorunması və təmin olunması istiqamətində müstəqil və çeviş xarici siyasətin fəaliyyətini davam etdirəcək. Vüqar Qurbanoğlu, Vüsal Vidadoğlu, Hümmət Məmmədov, Azərtac.